Qarabağ Universiteti yeni tədris ilinə tam hazırdır. Universitet 1200 tələbə və 150 nəfərli pedaqoji heyəti ilə tədrisə başlayacaq. ASTV Xəbərə eksklüziv müsahibəsində Elm və Təhsil Naziri Emin Əmrullayev işğaldan azad ərazilərdə yeni ümumtəhsil məktəbləri barədə də məlumat verib. Bu il işğaldan azad olmuş ərazilərdə bir neçə məktəbin açılışı planlaşdırılıb. Xüsusi vurğulamaq istəyirəm ki, Şuşa bir nömrəli məktəbi, o cümlədən Xankəndi şəhərində tarixən Azərbaycan dilli məktəb olan Nizami Gəncəvi adlı 4 nömrəli məktəb, o cümlədən Xocalı şəhərindəki məktəbimiz və bir sıra digər Sus kəndində və digər kəndlərdəki məktəblərimizdə də artıq tədrisə hazırlıq prosesi tam başa çatıb və bu məktəblərimizdə bir neçə yüz, yəni hər birində olmaqla şagird gözləyirik. Artıq Füzuli şəhərində, yəni Laçın şəhərində, o cümlədən Cəbrayıl şəhərindəki məktəbimizdə açılması planlaşdırılır. Yəni kifayət qədər böyük coğrafiyamız genişlənir və bugünkü şagird sayı artıq 1000 nəfərlər də ölçüləcək. Eyni zamanda Kəlbəcər şəhərindəki bu məktəbimiz biraz fərqli model üzərində qurulur. İlk dəfə olaraq kompleks formatında, yəni həm uşaq bağçası, həm məktəbə qədər təhsil müəssisəsi, həm peşə təhsili sinifləri, eyni zamanda STEM və məktəbə hazırlıq bölmələrini də özündə birləşdirən bu kompleks düşünürəm ki, Kəlbəcər sakinlərinə və buradakı az yaşlı bizim şagirdlərimiz üçün dövlət başçısı tərəfindən çox böyük bir hədiyyə olacaq və eyni zamanda bilirsiniz ki, Qarabağ Universitetində də biz artıq bütün tədris prosesi bitib və tədris prosesinin hazırlığı daha doğrusu bitib və 1200 nəfər tələbə, 150 nəfər müəllim və inzibati heyətlə bu ilki tədrisə başlamağı planlaşdırırıq.